Salam dəyərli izləyicilər, avqust ayının 6-sı 2024-cü il pensiya artımları nə qədər olacaq, necə olacaq, bununla bağlı ətraflı bir məlumatı diqqətinizə çatdıracam. Amma öncə qısa bir vacib xəbər çatdırım sizə. Peşə təhsili müəssisələrinə bugünə qədər təhsil almaq üçün iyulun 29-undan 52 mindən çox şəxs müraciət edib, təxminən 30 minə yaxın plan yeri var. Yüksək peşə məktəblərini oxuyub, sub-bakalavr, yəni kollec səviyyəli diplom ala bilərsiniz izləyicilər. Qəbul imtahansızdır. Əvvəlki illərin məzunları da ixtisas seçimi eləyə bilərlər. Kodlaşdırmanın son tarixi avqust ayının 12-sinədir və qeyd edilək ki, 136 ixtisas var. Yəni, öz istəyinizə uyğun da ixtisas seçə bilərsiniz. Sadəcə bir nömrə deyirəm, elə bu dəqiqə WhatsApp-dan yazın 050-354-6970 dərhal yazın, qeydiyyətə düşün və bizim adınızdan müraciət edin Rahim bəy və rəhbərlik etdiyi komandaya. Dəyərli izləyicilər, son dövrlər mediada pensiya artımı ilə bağlı müxtəlif materiallar dərc edilir, insanlar sual verirlər. Ümumiyyətlə, bu artımla bağlı hər hansı yenilik varmı, məlumat varmı? Məsələ ilə bağlı Qafqaz Info bir məlumat dərc edib ki, pensiyaların artırılması dedikdə əsasən pensiya məbləğlərinin indeksləşdirilməsi nəzərdə tutulur və qarşıdakı ildə də bu hansı formada tənzimlənəcək. Əvvəl onu deyək ki, deməli, pensiya artımı orta aylıq əmək haqqı ilə tutuşdurulur, belə desək. Və nəzərə alsaq ki, ilin 8 ayı artıq geridə qalıb və 10% civarında bir artımdan söhbət gedir. Geniş şəkildə izah edeyim, söhbət nədən gedir, dəyərli izləyicilər. 2024-cü il hələ yekunlaşmadığından orta aylıq əmək haqqının illik artım göstəricisi məlum deyil. Lakin əvvəlki illərin təcrübəsi göstərir ki, işçilərin əmək haqlarındakı artımlar əsasən İlin əvvəlində olduğundan statik göstəricilər də bu formada, bu dövrdə formalaşır və sonrakı müddət elə eyni nəticəyə baş verir. Və 2023-cü ilin yanvar-may aylarında, məsələ ölkə üzrə orta aylıq əmək haqqı 2022-ci ildəki ilə müqayisədə 11,1% artıb. Dekabrda isə burada 0,1% artım qeydə alınıb. Yəni bu o deməkdir ki, belə deyək, ilin əvvəlində hansı artımlar qeydə alınırsa ilə axırına qədər də onlar gedir və gəlirik 25-ci ildə pensiya artımına. Cari ildə orta aylıq əmək haqqı 10% artarsa, yəni bu il, hazırda 300 manat pensiya alan şəxs, deməli 2025-ci ildə 30 manat artımdan 330 manat pensiya alacaq. 500 manat alan şəxs, məsələn 550 manat. Xüsusi şərtlərlə pensiya alan şəxslərin pensiya məbləğləri də eyni qaydada artmış olacaq. 2024-cü ildə inflyasiya 2,7% olacağı proqnozlaşdırılır. Bu da gələn il üzrə əmək pensiyalarının artımının inflyasiyanı bir neçə dəfə üstələyəcəyi deməkdir. Pensiyaların məbləğlərinə həmçinin minimum pensiya məbləğinin artırılması təsir edir. Belə ki, minimum pensiya məbləği əmək pensiyalarının bu göstəricidən az olmamasını nəzərdə tutur. 20 yaşlı oğlan Bərdədə intihar eləyib, bir müddət əvvəl yaxın dostu, həm də əmsi oğlu olan şəxs deməli, qəzada dünyasını dəyişibmiş və deməli, Mahir Vüsal oğlu Dursunov bir müddət öncə də sevdiyi qızla bir gərginlik yaşayıb, psixoloji problemləri olub və həmin səbəbdən də bu addımı atdığı qeyd olunur. Faktla bağlı Bərdə rayon prokurorluğunda araşdırma aparılır. Bugün saat 20:00-dan etibarən Qarabağ komandası UEFA Çempionlar Liqasının 3-cü təsnifat mərhələsi çərçivəsində Bolqarıstanın Ludogorets komandası ilə üz-üzə gəlir. Ludogorets son 8 mövsümdə Avroliqanın qruplarında çıxış eləyir. 13 ildir Bolqarıstan çempionudur. Deməli, öz ölkəsinin belə deyək Qarabağdır və nəzərə alsaq ki, Bolqarıstan futbolu bizim futbolla müqayisədə daha yuxarıdadır. Hər halda çox ciddi və kifayət qədər belə demək mümkündürsə, çətin bir rəqiblə üz-üzəyik. İran isə zərbə aviasiyasını döyüş hazırlığına gətirib və bu barədə İran mətbuatı məlumat yayıb, eyni zamanda İran hava məkanının əhəmiyyətli hissəsini artıq bağladığını da elan edib. Lənkəranda isə sel körpünü aparıb, sakinlər çox çətin vəziyyətdədirlər. Bu insanlar cənub bölgəsini sel apardı, ortada bir ciddi tədbir yoxdur, bu insanlar qışda nə edəcəklər? Orası çox belə müəmmalıdır. APA bir məlumat yayıb ki, Lənkəranın dağlıq kəndi olan Daştatürk kəndində Bəşəru çayı üzərindən salınan 18 metr uzunluqda körpünü sel suları dağıdıb və eləcə də Rezvan, aşağı APO və Molla